bu su yaman yine koyup bu balığı. Dur ne kadar ölü be bura bak he. Hamısı balıkdı mın altı. Bura bak he seni. Onlar hamısı balıkdı ağaranlar. Bu ağaranlar hamısı balıkdı ölüblər. Bak bura bak he, bura bak, burada bura bak he. Bura bak, bu hamısı balıkdı mın qırağı getdikcə. Oho. Sen buna bak, gör nə boydası ölü belə. Bak bura. Gör nə boydadır, nə endədir, quş belə ölüb. Bak buna bak, can verir. Şey, bunu quş da yemeyecek. Ora bak, quş hamısı çekilib durub kənarda. Gəlib bu balığı gedin. Bunun kənarı getdikcə balıqdır hamısı. Hamısı balıqdır, bak. Hamısı qırılır bu balıqlar. Bak balığa. Bak balığa. Bak bunlar hamısı balıqdır. Oksigene yoruyor, hamısı gəlir. Vay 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 vay. Balığa bak he burada. Bu hamısı balıqdır bunun kənarı getdikcə. Allah hamısı balıqdır. Gör necə tələf olur bu.